Yaşadığım bir ömürde yağlı dilə uydunsa heç, küllükdəki yapıncını yəhər üstə qoydunsa heç, bağban yaxşı bağ becərsə, sevin toxum tez düzərsə, gündüz yatıb gecələrsə, qonşu varın sayrınsa heç, gəzdir qeyrət ar canında, qoy sansınlar mərd sanında, son tikəni ac yanında, qarnı toxa qıydınsa heç, atma günü boş-boşuna, bacar yetiş 100 yaşına, öz əlinlə öz başına, elşən kimi döydünsə heç, son tikəni ac yanında, qarnı toxa qıydınsa heç.